Dostlar, bu parkı sizə tanıtacağım. Bax, bu park burada göstərilib. Fransanın Bezanson şəhərində yerləşib. Bunun əvvəl sahibi sizin kimi bir insan olub, yəni şəxs olub, adi bir şəxs. Adi deməyək, imkanlı bir şəxs. Vəfat eləyəndə bu parkı, böyük bir parkdır. İçərisində kiçik uşaqlar üçün oynama yeri. Bax, orada kitab qutusu var ki, kitab götürüb oxumağa, istirahət eləməyə. Bunu öləndən sonra öz mülkün 250 il müddətində bu icmaya, yəni bu şəhərin sakinlərinə vəsiyyət eləyib ki, 250 il insanlar buradan gəlib istifadə eləsinlər. Yəni, ictimai fayda üçün buranı insanlara bağışlayıb. 250 ildən sonra indi onun nəslindən, varislərindən kimsə qalsa, ona sahib çıxa bilər və yaxud da yenidən müddəti uzada bilər. Bax, belə gözəl bir ənənədir.